de nuevo Yomikura. Dale. Bayağı bakım olmalı. Şuna hazırlaşır. De nuevo Yomikura. Zemlerinde bir hareket etmek istedi. Eniş hissesi bir o kadar umurlu olmadı. Ancak elementin çetinliği ona yaxşı hal kazandıracak. Ve bir gözümüz de dəstəli at üzerindedir. İdmançımız İvan Tixonov çıxış edəcək. Ama hala var. Hazırda Nikolas Garfias öz çıxışını edir. Perolu idmançı. Ondan sonra Kolumbiyalı Andres Martinez Moreno mübarizəyə qoşulacaq və İvan Tixonov sonda öz çıxışına başlayacaq. Bəli, Yaponiyalı idmançı bir qədər şübhəli bir eniş etdi. İlk öncə əlləri mi toxundu yerə, ayaqları mı? Mübarizəli məqam baş verdi. 13'dan 1566. İndi ikinci çıxışını izləyəcəyik. Bir hərəkət icra etdi Yaponiyalı idmançı. Dəstəli at üzərində kimdir? Bəli, Andres Martinez Moreno'dur. Dayaqlı tullanmada Hidenobu Yonekuro öz çıxışını başa vurdu və qarşıda Böyük Britaniyalı Harry Hepworth çıxış edəcək. Hepworth Hidenobu Yonekuro isə onu sadə bir sonluq. Carlos Yula Filipin idmançısı. Bundan evvel Doha'da geçirilen yarışlarda serbest hareketlerde kızıl medalın sahibi olup paralel kollarda gümüş mükafat kazanıp Cottbus şehrinde Almanya'da ise paralel kollarda gümüş medala layık görülüp İndi de Bakı'da keçirilen yarışlarda yine de qələbəyə ən real namizədlərdən biri hesab olunur. Bəli, üçlü salt elədi, düz ayaqlarla olduqca mürəkkəb bir hərəkətdir. Mən demək istəyərdim ki, çox yaxşı çıxış elədi, çox yaxşı yığılmışdı. Və eniş hissəsi də bəli, yaxşı yerinə yetirdi. Hazırlıqlı eniş idi. Vaxtında artıq qamətini düzəltdi. Əlləri gəsi Yana Abdülsalam. Carlos Yula birinci cəhdində 15 bal qazanıb. Çox yüksək nəticədir. Bəli, olduqca yüksək nəticədir. İndi ikinci cəhdində gözləyək orta hesabla. Yəqin ki, idmançı bu iki cəhdin ümumi yekununda 15 baldan da çox toplaya bilər. Yəni, nəticə kifayət qədər yüksək olacaq və bu nəticələr Carlos Yula'nı dayaqlı tullanış yarışlarında ilk üçlüyə də çıxara bilər. Hakimlər icazə verirlər. İkinci cəhd. Bəli, olduqca bint döngələrinin sayı çox idi. Bəli, olduqca mürəkkəb bir hərəkət idi və yenə mükəmməl, mən deyərdim ki, eniş etdi idmançı. Bəli, cüzi bir xəta var idi, amma bu ümumi kompozisiyaya heç bir xələl gətirmədi, mənə gəlir. Bəli, kiçik səhv sayılır. Bir qədər hazırlaşmamış eniş idi. Bəli, Carlos Yula ikinci yerə düşə bildi.